Bu insanların Şuşaya sakinlərin Şuşaya qayıtmasında siz də iştirak edirdinizmi? Nə cür seçilir ora gedənlər? Bu məsələdə mən bir Şuşa sakini kimi izləyirəm prosesləri. Ancaq bizim dövlət qurumlarımız, qaçqınlar üzrə məcburi köçkünlər üzrə dövlət komitəsi bu proseslərdə əsas qurum kimi fəaliyyət göstərir. Məncə burada şəffaf, ədalətli bir şəkildə püşkatma ilə, bəli, püşkatmanın nəticəsinə görə, öz çəkdiyi püşkə görə, tutaq ki, filan nömrəli bina, filan nömrəli mərtəbədə mənzillə təmin edilir və mən hesab edirəm ki, bu ən yaxşı metoddur. Çünki Bütün Qarabağda bu metod işləyir. Bəli. Və təbii ki, bizim tək dediyimiz kimi binaların tikilməsi deyil, məscidlərimizin bərpası orada. Mədəni, dini abidələrimizin bərpası sürətlə gedir. Artıq yuxarı Gövhərağa məscidi, aşağı Gövhərağa məscidi, saatlı məscidi fəaliyyətə başlamışdır, təmir edilmişdir. Eyni zamanda Şuşada, Qarabağda olan digər mühüm mədəni abidələr, məsəl üçün Bülbülün ev muzeyi, Molla Pənah Vaqifin möhtəşəm məqbələsi ki, Cıdır düzünün yanında möhtəşəm görünüşü ilə Şuşanın bir simvoluna çevrilmişdir. Bundan başqa planlarda var ki, Azərbaycanın dahi bəstəkarı Üzeyir Hacıbəylinin ev muzeyi də tez bir zamanda bərpa ediləcək. Yəni, Heydər Əliyev fondu bu məsələlərdə çox aktivlik göstərir. Çox önəmli ekspert bilikləri ilə dünyanın tanınmış arxitekturlarını, memarlarını cəlb eləməklə, yəni, həqiqətən də Şuşanın bərpası eyni zamanda orada olan incə məqamların da nəzərə alınmasını təcəssüm etdirir ki, bax, bu baxımdan Heydər Əliyev fondunun o dünyada qazandığı təcrübənin məhz Şuşada realizə edilməsi də çox önəmlidir. Hazırlıqıb da Şuşa üçün hazırlıqıb. Bəli, bəli. Biz ümumiyyətlə elə bir ki, hər şeyi bu qələbə üçün hazırlayırdıq. Şuşanı Şuşaya daxil olmaq üçün, bütün şəhərlərimizə daxil olmaq üçün təcrübə yığırdıq. İndi artıq hər şeyi bacarırıq biz. Beynəlxalq tədbirlər keçirməyə bacarırıq. Bütün sənət növlərində özümüzü göstərə bilirik. Siyasətdə özümüzü göstərə bilirik. Hər şeydə mükəmməlləşmə ora qayıtdıq. Yeri gəlmişəm. Bax, Şuşa, bilirsiniz, təkcə mədəni, humanitar tədbirlərlə deyil, eyni zamanda dünyanın bir diplomatik şəhərlərindən birinə çevrilmişdir. Mərkəzindən. Türk dövlətləri təşkilat edir, amma bundan başqa digər mühüm tədbirlər keçirilir. Bugün Şuşada böyük kongres mərkəzi artıq fəaliyyət göstərir, tədbirlər keçirilir. Yəni, bütün bunlar odur, onu göstərir ki, biz həqiqətən də Qarabağı dünyanın ən inkişaf etmiş turist potensialı olan, siyasi potensialı güclü olan insan kapitalı, ən əsas insan kapitalı, bax, Qarabağ, kiçik Şuşa nə qədər Azərbaycan xalqının tarixinə böyük şəxsiyyətlər bəxş edib. Vitrindir, vitrindir. Şuşa ən çox vitrindir.